Bu həftə Star Life-da. Mən burdan gedməyi qərarını verdim. Qastanım anısı, bırax keçsin. Sənin dalınca arxada min dənə şey danışa bilər. Onun abrahayası yoxdur. Ağzına gələni danışmaz. Abrahayasını itirib, mənə nə olur? Artıq insanları tanımırlar. Rüfət Axundovla dostluq edirəm. Bir dejurni ulubka, yəni salam belək. Kim təhqir edəcəksə təhqir olunacaq. Şeir deyirəm, ezənə. Mən qadağa qoyuram. Hal-hazırda şeiri əzbərləyirəm, parodiya deyil, o karikatura. Kimsən ki, başqa musiqiçiləri əyləşdirib onu müşahidə elətdirirsən? Hər kəs öz yerini bilməlidir. Əslində onun başı demir, sənin için qurtludur. Bir sifətin olsun da, heç olmuyor mənim yanımda demir. Padruqa yıxan öyü, heç kim yıxa bilməz. Həyatda heç nəyə nail ola bilməyir. Mənim haqqımı yiyən, hələ anasından doğulmayır.